Halk artisti Yusif Eyvazov'un hayat yoldaşı, Rusya'nın halk artisti Anna Netrebko, Avusturya'nın paytaxtı Viyana şəhərindəki lüks mənzilini izləyicilərinə nümayiş etdirib. Bir qazoxu Aza istinadən xəbər verir ki, sənətçi mənzilinin görüntülərini Instagram hesabında paylaşıb. Sıx qrafik ucbatından Anna tez-tez mənzilinə baş çəkə bilmədiyindən gileylənib. O, evində olmaq və özünü evdar xanım kimi hiss etmək qərarına gəldiyini deyib. Uzun illər davam edən səyahət və işlərdən sonra 10 gün evdə olmaq xoşbəxtlikdir, deyə Netriboka bildirib. 48 yaşlı müğənninin mənzilini fərqləndirici xüsusiyyəti parlaq mebel, divarlarda asılan bir-birindən rəngarəng rəsimlər və Netribokun portretidir. Rəflərdə isə gözəl suvenirlər və müxtəlif ölkələrdən gətirilən bıçaq kolleksiyası var. Anna Netriboka tez-tez dünyanın müxtəlif yerlərindən suvenirlər gətirir. Sonra bu əşyalar evin interyerinin bir hissəsinə çevrilir. Diqqət çəkən isə evin bir küncündə asılan böyük Venesiya maskasıdır. Anna Netrebko müasir Rusiya tarixinin ən istedadlı opera müğənnilərindən biridir. O, 2015-ci ildə xalq artisti Yusif Eyvazov ilə ailə həyatı qurub.